Tutaq ki, siz helium 4-ün nüvəsinin kütləsini hesablamaq istəyirsiniz. İlk olaraq nüvədə nə olduğunu tapmalıyıq. Atom sıra nömrəsi 2-dir. Bilirik ki, nüvədə 2 proton var. Bəltütünə ədədindən atom nömrəsini çıxırıq. 4 - 2 bizə 2 neytron verir. Əgər protonun və neytronun kütləsini biliriksə, asanlıqla helium 4-ün nüvəsinin gözlənəndən kütləsini tapa bilərik. Və avəyinə proton kütləsini atom kütlə vahidi bərabərdir 1.727647 və bizim 2 protonumuz olduğu üçün 2-yə vururuq. Gəlin kalkulyatora çıxarıb bunu edək. Deməli 1.727647 * 2 bizə verir 2.100 milyonda 1.455294. Yəni bu bərabərdir 2.100 milyonda 1 milyon 455294. Unutmayın ki, bunlar AKV atom kütrə vahididir. Bir neytronun AKV-li kütləsi təqribən 1 tam 100 milyonda 866.490-dır və 2 neytronumuz var. Yəni bunu da 2-yə vurmalıyıq. Gəlin yəni, bunu da edək. İndi 1 tam 100 milyonda 866.490-ı vurluq 2-yə. Və bu da bizə 2 tam 10 milyonda 173 min 298 verir. 2 tam 10 milyonda 173 min 298 akav edir. Deməli, hеniyum nüvəsinin kütləsini tapmaq üçün biz bu 2 ədədi toplayırıq və kütləsini tapırıq. Gəlin hesablamalara edək. Bu ədəd üstəgəl ilkin ədəd 2 tam 100 milyonda 1 milyon 455 min 294 bizə 4 tam 100 milyonda 3 milyon 188.274 verir. Deməli, 4 tan 100 milyonda 3 milyon 188.274 AKV-dir. Bu helium 4-ün nüvəsinin hesabladığımız kütləsidir. Qoyun davam edib yazım. Bu hesabladığımız kütlədir. Helium 4-ün nüvəsinin həqiqi kütləsi 4 tan 100 milyonda 150.608 AKV kimi hesablanmışdır. Qoyun bunu da yazım. Həqiqi kütləsi. Yaxşı, bura da fərq var. Onlar eyni ədəd deyil. Bizim tapdığımız həqiqi kütlədən çoxdur. Gəlin bu ikisi arasındakı fərqi tapaq. Əgər tapdığımızdan həqiqi kütləni çıxsaq, bu iki ədəd arasındakı fərqi görə bilərik. O zaman gəlin edək. Yaxşı, biz özümüz hesabladığımızdan həqiqi ədədi çıxırıq. 4 ton 100 milyonda 150.608 bizə 0 ton 100 milyonda 3 milyon 37.666 AKV verəcək. Gəlin bunu da yazaq. 0 ton 100 milyonda 3 milyon 37.666 AKV bu iki ədəd arasındakı fərqdir. Və biz bunu kütlə defekti adlandırırıq. Qoyunub bunu yazım. Bu kütlə defekti adlanır. Bizim tapdığımız nüvənin kütləsinə nüvənin həqiqi kütləsi arasındakı fərqdir. Və elə görünür ki, biz müəyyən kütlə itirmişik və əslində ona buradakı kütlə, kütlə effekti nüvə formalaşanda enerjiə çevrilib. Bu çox maraqlıdır və biz enerjinin miqdarını tapa bilərik. Einsteinin məşhur düsturu indi o enerji və kütləni əlaqələndirir. Bunu bir çox insan bilir. E bərabərdir mC kvadratına. E bərabərdir mC kvadratı, E enerjinin cəmlə miqdarıdır m kütrənin kiloqramla miqdarı və c işıq sürətidir. Vahidi isə metr bölək saniyədir və onu kvadratına yüksəldirik. Yəni metr kvadratı bölək saniyə kvadratı olacaq. Yaxşı, gəlin buradakı kütrəni hesablaq. Einştein düsturu ilə görürük ki, bizə kiloqram lazımdır və biz kütrəni akveyə hesabladıq. Yəni ilk olaraq akveyni kiloqrama çevirməliyik. Və əvvəlki videoda qısa olaraq AKV və kiloqram arasındakı çevrilmə faktorunun nə olduğunu demişdim. AKV fərqli bir kütlə vahididir. Yaxşı. AKV 1.66054 * 10^-27 kiloqrama bərabərdir. İlk etməni olduqmuşu şey bu ədədi çevirməkdir. O zaman gəlin edək. İndi 0.100 milyonda 3000 milyon 37666 AKV riyazi olaraq AKV-ni kiloqrama necə çevirməliyəm? AKV vahidlərini ixtisar aparmalıyam. Çevrilmə faktorumu isə 1 ton 100.000-da 66.054 * 10^-27 olacaq. Hər AKV üçün malik olduğumuz kiloqram sayıdır. Yəni mən onu buraya qoya bilərəm. Burada çevrilmə faktorum var. Bunu edəndə nə olduğuna baxaq. AKV vahidləri ixtisar gedir və bu bizə kiloqram verəcək. Gəlin hesablamaları edək. Bu nəyə bərabərdir? Yaxşı. Kalkulyatora çıxaraq və bu ədədi götürüb buna vuraq. Gəlin mötərizələrdən istifadə edək. 1.100.066.54 vuraq 10^-27. Bu bizə nə verəcək, baxaq. Bu bizə 5.100.000-də 4417 vuraq 10^-29 verir. Gəlin bunu yuvarlaqlaşdıraq. Deməni bu bizə verir. Buraya qoyaq. 5.100.000-də 4417 vuraq 10^-29 kq. Yaxşı, indi kütrənə kiloqramla tapdıq. Gəlin biraz yer açaq və enerjini hesablayaq. Yaxşı, bu nüvə yarananda itirdiyimiz enerjinin miqdarıdır. Gəlin nə qədər enerjinin ayrıldığını tapaq. Ümumi enerji. Enerji bərabərdir bu kütrə. Gəlin yerinə qoyaq. 5 tam 10-da 4417 vuraq 10 üstdə -29 vuraq işıq sürətinə. O da təqribən 3 * 10^8 m/s-ə bərabərdir. Biz daha dəqiq ədəddən istifadə edəcəyik. 2,100.000-də 99.792 * 10^8 və bunu kvadratına yüksəldirik. Yaxşı, gəlin son hesablamamızı edək. İşıq sürəti ilə başlayaq. 2,100.000-də 99.792 * 10^8 və bunun kvadratını tapmalıyıq. Biz bu ədədi alırıq və 10-u kütrəyə vururuq. 5 tam 100 mində 4417 vuraq 10 üstdə -29-a. Baxaq görək bizə nə verir. 4 tam 10 mində 3346 vuraq 10 üstdə -12. Gəlin bunu yazaq. 4. Nöqtə. Məncə burada 5 var. 4 tam 10 mində 5334. Deməli 4 tam 100 mində 53346 * 10^-12. 4 ton 100 mində 53346 * 10^-12 bizim cavabımızdır və vahidi cJ-dir. Yəni bu ayrılan enerjidir. Bu da son hesablama idi. Buraya gəlmək biraz vaxt aldı. Unutmuruq ki, bu enerjinin nüvənin yaranması zamanı ayrılır. Nüvə yaranan zaman ayrılan enerji. Gəlin baş verənlərin şəklini çəkək. Biz helium nüvəsindən danışırdıq. Onun 2 protonu var. Qoyum burada 2 proton çəkim və 2 neytronu. Neytronları bu şəkildə istifadə edim və bunlar bir araya gəlib nüvəni yaradır. Yaxşı, bu ikisi bir yərə gəlir. Nüvədə 2 müsbət yükümüz var. Sonra neytronlarımız da var. Bu helium 4-ün nüvəsini göstərir. Nüvə yarananda enerji ayrılır. Bu enerjini də yaza bilərik. Hesabladığımız miqdarda enerji ayrılır. Biz bu ədədi almaq üçün bir neçə dəqiqə sərf etdik və nüvə yarananda bu qədər enerji ayrılır baş verənləri düşünmək üçün bu kiçik bir şəkil idi. Bu nüvə yarananda enerji ayrılır. Nüvə davamlıdır, çünki burada enerji ayrılır və biz həm də əks istiqamətdə düşünə bilərik. Yəni əgər nüvəni ayrı-ayrı hissələrə bölmək istəsəniz, bu nüvəni götürüb ona müəyyən enerji tətbiq edərək parçalara ayırıb yenidən proton və neytron almaq istəsəniz, tətbiq edəcəyiniz enerji bu enerjiyə bərabər olacaq. Bu nüvə rabitə enerjisidir. Nüvə rabitə enerjisi yenidən enerji üçün bir termindir. Burada hesabladıq. Deməli, iki formada düşünə bilərsiz. Nüvə yaranan zaman ayrılan enerji və nüvəni parçalara ayırmaq üçün lazım olan enerji. Bu halda nüvə davamlıdır. Deməli, bizim davamlı nüvəmiz var. Elədir? Bu davamlı nüvədir. Amma biraz qəribədir. Çünki bizim iki müsbət yükümüz var və bilirik ki, onlar bir-birini itələyir. Buradakı iki müsbət yük bir-birini itələyir. Düzdür. Bilirik ki, N yüklər bir-birini itələyir və burada nüvəni bir arada tutan başqa qüvvə olmalıdır. Bu güclü nüvə qüvvəsi adlanır və sonrakı videoda bu haqqda daha çox danışacağıq.